Ümumxalq Hüzn günündə Respublikamızın hər yerində olduğu kimi Cənub bölgəsində də anım tədbirləri keçirilib. 20 yanvar faciəsinin 28-ci il dönümündə Neftçala, Masallı, Lənkəran və Astara rayonlarında minlərlə sakin İstiqlal tariximizin qəhrəmanlarının abidələri önünə gül dəstələri düzüb, əziz xatirələrini ehtiramla yad ediblər. Ümumxalq Hüzn günü Neftçalada rayonun icra strukturları, hüquq-mühafizə orqanlarının rəhbərləri yüzlərlə sayda Neftçalalı 20 yanvar faciəsi qurbanlarının abidəsini ziyarət edib. Abidə önünə əklil və gül dəstələri qoyulub. Azadlıq mübarizləri ehtiramla anılıb. Bildirilib ki, paytaxt Bakıda qırğınlar törədən 11-ci Qızıl Ordunun varisləri xalqın iradəsini qırmaq üçün bölgələrə üz tutdu. O günlərdə azadlıq, müstəqillik uğrunda ayağa qalxmış Neftçala sakinləri cəlladlar tərəfindən gülləbaran edildi. Əbülfəz Cəfərov, Nürəddin Ağahüseynov, Şəmsəddin Orucov kimi oğullar şəhidlik zirvəsinə ucaldı. 10 nəfər isə ömürlük əlil oldu. Şəhid övladlarına ehtiramını bildirən Neftçalalılar Ümumxalq Hüzn günündə onların məzarlarını da gül çiçəyə qərq edib, azadlıq dastanımız qəhrəmanlarının xatirəsini əziz tutdular. 20 yanvar şəhidlərinin əziz xatirəsi Masallı rayonunda da anılıb. Səhər saatlarından başlayaraq minlərlə rayon sakini 20 yanvar şəhidlərinin xatirəsini böyük ehtiramla yad etmək üçün Qəhrəmanlar parkında şəhidlərin xatirəsinə ucaldılmış abidə kompleksini ziyarət ediblər. Mərasimdə Masallı Xalq Teatrının üzvləri və Masallı Dövlət Regional Kollecinin həvəskar aktyorlarının ifasında Haray adlı ədəbi bədii kompozisiya nümayiş olunub. Azərbaycan xalqının qan yaddaşı, milli azadlıq hərəkatının silinməz səhifəsi olan 20 yanvar faciəsinin 28-ci il dönümü Lənkəranda da şəhidlərin xatirə kompleksinin ziyarət olunması ilə başlayıb. Səhər saatlarından başlayaraq minlərlə Lənkəranlı şəhidlər xatirə kompleksinə gələrək müstəqilliyimiz uğrunda qurban gedən şəhidlərimizin xatirəsini ehtiramla yad ediblər. Lənkəran rayon icra hakimiyyətinin başçısı Talih Qaraşov, hüquq-mühafizə orqanlarının idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid ailələri, habelə ictimaiyyətin nümayəndələri kompleksin önünə qərənfillər düzüblər, şəhidlərin ruhuna dualar oxunub. Qanlı yanvar hadisələrində 11 Lənkəran sakini şəhid olub. Onlardan 5-i yanvarın 19-undan 20-sinə keçən gecə Bakıda, 6-sı yanvarın 26-sında avtonom meşələrində, daha bir nəfər isə vertolyotda aparılarkən məftillə Rus hərbi işləri tərəfindən boğularaq qətlə yetirilib. Bundan sonra da uzun illər keçsə də, əsrlər keçsə də, Azərbaycan xalqı xalqının yaddaşından bu gün heç vaxt silinməyəcək. Və Azərbaycan xalqı bu günü həmişə qeyd eləyəcək, yada salacaq. Şəhidlərimiz ölməzdir. Biz söz veririk ki, Qarabağ veteranı kimi şəhidlərimizin qanı yerdə qalmayacaq və Allahın köməklə işğal olunmuş torpaqlarımızı azad edib, şəhidlərimizi anım günü orada kesdi və öz sözümüzü bir daha erməni düşmənlərinə çatdıracaq. 20 yanvar faciəsinin 28-ci il dönümü Astara rayonunda da böyük izdihamla qeyd olunub. Astaralılar 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə ölkəmizin azadlığı uğrunda canlarından keçən vətən oğullarının əziz xatirəsini ehtiramla anıblar. Rayon icra hakimiyyətinin başçısı Qəzənfər Ağayev azadlıq mücahidlərinin xatirəsinə ucaldılmış abidənin önünə gül dəstəsi qoydu. Ardınca rayonda fəaliyyət göstərən müxtəlif idarə, müəssisə və təşkilatların nümayəndələri Şəhidlər xiyabanını ziyarət etdilər. Daha sonra ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını qurban verən şəhid həmvətənlərimizin ruhuna dualar oxunub. Ölkəmizin hər yerində olduğu kimi Cənub bölgəsində də ümumxalq ziyarətindəki insan izdihamı bir daha sübut etdi ki, Azərbaycan tarixinin qanla yazılmış səhifəsi 20 yanvar günündən bizi 28 illik zaman fasiləsi ayırsa da, günahsız faciə qurbanlarının xatirəsi hər zaman böyük ehtiramla anılacaq. Bakı vaxtı ilə saat 12:00-da rayonun bütün ərazilərində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Nəqliyyat vasitələrində səs siqnalları verilib. Aygün Əliyeva, Eyüb Məmmədov, Vüqar Məlikov, Elşən Feyzullayev.